layihəsini mən çox bəyəndirəm. Ona görə də bu laboratoriya bizim uşaqlara nə verdi? Mənim fikrimcə fiziki hadisələri öyrətdi mənim uşaqlara. Təcrübələrə baxanda biz görürük ki, işıq hadisəsini təcrübə ediblər uşaqlar. Bunu da yuxarı sinifə qalxanda uşaqlar fizikadan keçəcəklər. Müəyyən təcrübələr ediblər. Məsəl üçün, vulkanın püskürməsi, yaranması hadisəsini eləmişlər sinifdə. Biz evdə də onu təkrarladıq, ağa mühdiyinə. Çox gözəl, o da gözəl layihədir. Burada da bizim vulkan hadisəsi necə baş verir. Çünki biz vulkanlar ölkəsiyik, Azərbaycan vulkanlar ölkəsidir. Bu hadisəni biz özümüz şahidə oluruq, suni surətdə. Necə baş verir, onu müəllimə bizə, uşaqlarımıza göstərdi. Buna görə də mən layihəni çox bəyənirəm, təşəkkür edirəm sizə də. Bu qədər.